Salam, kanalın üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarını izləyək. Xaləddin İskəndərovun başı dərddə, Binəqədidə yoxlamalar başlandı. Parlament Paşinyana dirəniş göstərir, seçki qanunu yenə qəbul olunmadı. Real parlamentə vətəndaşların adından qanun layihələri təqdim etmək istəyir. Binəqədi rayonunda ciddi yoxlamalar başlayıb. Bakı şəhər icra hakimiyyəti başçısını əvəz edən Eldar Əzizovun göstərişi ilə başladılan yoxlamalarda əsasən qanunsuz tikililər araşdırılır. Məlum olub ki, Binəqədi ərazisində saysız hesabsız qanunsuz tikililər var. Binəqədi rayonunda ciddi yoxlamalar başlayıb. Bakı şəhər icra hakimiyyəti başçısını əvəz edən Eldar Əzizovun göstərişi ilə başladılan yoxlamalarda əsasən qanunsuz tikililər araşdırılır. Məlum olub ki, Binəqədi ərazisində saysız hesabsız qanunsuz tikililər var. Tikinti aparılması qadağan olunmuş ərazilərdə Binəqədi rayonu icra hakimiyyətinin icazəsi ilə evlər, yaşayış obyektləri inşa edilib. Bunların çoxu neft şirkətinin ərazisi yaşıllıq zonalarında aparılıb. Araşdırma qrupu bu tikililərin siyahısını hazırlayır. Saxta sənədlərin verilməsində icra hakimiyyəti ilə yanaşı başqa hansı qurumların iştirak etdiyini araşdırır. Araşdırma aparıldığı üçün rayon ərazisində demək olar ki, bütün tikinti və sənədləşmə işləri dayandırılıb. Məlum olduğu kimi, bu tikillərin böyük hissəsi 2012-ci ildən rayona rəhbərlik etmiş Xaləddin İskəndərovun vaxtında aparılıb. Buna görə də yoxlamalar yekunlaşandan sonra sabiq başçının aidiyyəti qurumlar tərəfindən sorğu suala çəkiləcəyi şübhə doğurmur. Ermənistan parlamenti növbəti dəfə yeni seçkilər məcəlləsini qəbul etməyə. Yeni qanun layihəsinin lehinə 63 deputat səs verib, 2 nəfər isə əleyhinə çıxıb. Xatırladaq ki, parlament seçkiləri ərəfəsində olan Ermənistan hökuməti israrla yeni seçki məcəlləsinin qəbuluna çalışsa da, Respublikaçılar partiyası bunun əleyhinə çıxır. Konstitusiyaya görə qanunun qəbulundan ötürü deputatların 5-də 3 hissəsi ona səs verməli idi. Bundan əvvəlki səs vermədə də Serj Sarkisyanın rəhbərlik etdiyi partiyanın deputatları qanunun qəbuluna imkan verməmişdilər. Faktiki olaraq Sarkisyan, Paşinyan hökumətinin həmçinin parlamentinin fəaliyyətini iflic etməkdədir. Onlar bugünkü iclasa qatılmaqdan imtina edib. Bundan öncə də Nikol Paşinyanın baş nazir seçilməsinə səs verməyən parlament seçki qanununun qəbuluna da yox dedi. Gürcüstanda prezident seçkilərinin ikinci turu keçiriləcək. Buna səbəb namizədlərin heç birinin səslərin 50%-dən çoxunu toplaya bilməməsidir. Gürcüstanda prezident seçkilərinin ikinci turu keçiriləcək. Buna səbəb namizədlərdən heç birinin səslərin 50%-dən çoxunu toplaya bilməməsidir. Belə ki, müstəqil namizəd Salomo Zurabaşvili ümumi səslərin 38.6%-ni, müxalifətin namizədi Vahid Milli Birlik blokundan Qriqol Vaşadze isə 37.75% səs toplayıb. O və xanım namizəd Salomo Zurabaşvili seçkilərin ikinci turunda prezidentlik uğrunda mübarizə aparacaqlar. Qeyd edək ki, bu Gürcüstanı prezidentin xalq tərəfindən sonuncu dəfə seçilməsidir. 2023-cü ildən etibarən isə prezidenti birbaşa Gürcüstanlı seçicilər seçməyəcəklər. Onlar ABŞ-dakı kimi prezidenti seçmək hüququna malik şəxsləri seçəcəklər. Eyni zamanda ölkənin idarəçiliyində əsas güc prezidentin deyil, baş nazirin əlində olacaq. Respublikaçı Alternativ Partiyası parlamentə vətəndaşların adından qanun layihələri təqdim etmək istəyir. Bununla bağlı 40 min seçici imzası toplanması kampaniyasına başlanması haqqında qərar qəbul edilib. Respublikaçı Alternativ Partiyası Bakı şəhərində seçkili mer vəzifəsinin təsis edilməsi haqqında qanunvericilik təşəbbüsünə dəstək və devalvasiyanın mənfi nəticələrinin aradan qaldırılması üçün 40 min seçici imzası toplanması kampaniyasına başlaması haqqında qərar qəbul edib. Bu barədə Realın Məclisinin oktyabrın 27-sində keçirilən iclasında qərar qəbul edilib. Partiya Azərbaycan Konstitusiyasının 96-cı maddəsinə istinad edir. Bu maddəyə əsasən 40 min seçici parlamentə qanun layihəsi təqdim edə bilər. Partiya devalvasiya nəticəsində vətəndaşlara, banklara və müəssisələrə kredit ödənişləri ilə bağlı vurulmuş zərərin ödənilməsi haqqında qanun qəbul edilməsini təklif edir. Məclis həmçinin Realın erkən parlament seçkiləri keçiriləcəyi təqdirdə partiyanın atacağı addımlar strategiyasında təsdiq edib.
Bugünə olan xəbərlər bu qədər. Sabah yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.